Salam, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. İlk öncə bu cür videoların davamlı gəlməsini istəyirsinizsə, zəhmət olmasa kanala abunə olun. Kanalı yaxınlarınızla paylaşmağı unutmayın. Bugün qış hazırlıqlarına davam silsiləsindən armud cemini hazırlamağı göstərirəm. İlk öncə təbii ki, yaxşı-yaxşı armudları yuyuruq. Daha sonra çox yetişmiş armudlardan istifadə edirəm. Qabığını soyuram. Qabığını soyduqdan sonra bu cür istənilən formada doğruyuruq. Qeyd edim ki, armudun həm mürəbbəsini eləyə bilərsiniz, həm şirəsini, eyni zamanda da cemi də çox ləzzətli olur. Bu hissələrin təbii ki, çıxardırıq, içərisində çalışın, dənə getməsin. Armudun dənəsi biraz sürüşkən olur, içərisində qala bilər, ancaq çalışdığımız qədər dənəsini İçərisində getməməyə çalışırıq. Təxminən mən 5 kilo armud istifadə etdim. Meyvələri doğrayarkən bilirsiniz ki, meyvə doğranan zaman daha tez qaralır. Daha sonra mən 2 stəkan yarım su tökdüm. Mən biraz cemləri duru xoşlayıram. Çox qatı olmağı sevmirəm. Çünki onlar qaldıqca qatılır. İndi sizə onu göstərəcəm. Daha sonra qoyuram qaynasın. Siz istənsəniz bir stəkan su tökə bilərsiniz. Yəni divi yanmaması üçün. Amma mən 2 stəkan yarım su tökdüm. Daha sonra qaynayan zaman blenderin yardımı ilə əzirəm armudları bu cür. Blenderiniz yoxdursa kartof əzənlə, aş üzəndən də keçirdə bilərsiniz. Yəni bu hala gətirmək üçün cem formasına. Daha sonra təxminən 5 kilo armuda 2 stəkan yarım şəkər tozu əlavə etdim. Armudun meyvənin şirinliyindən çox şey asıldı. Bu cür çırtlayır, tez-tez qarışdırıram. Əlimə bir əlcək olmadığı üçün dəsmaldan istifadə etdim. Əlinizə dəyə bilər, ehtiyatlı olun. 1 saat müddətində bişirirəm. 1 saatdan sonra vanil əlavə edirəm. İstəsəniz darçın da əlavə edərsiniz. Yəni, bu sizin damaq zövqünüzdən asılıdır. Bu cür qarışdırırıq və baxın, armud cemimiz, baxın, bu cür duru götürürəm mən. Bu, altın hələ ən zəif xoddadır, sizə göstərmək üçün göstərdim. Bu cür olanda altın söndürürəm, 1 saat müddətlə qaynadıb söndürürəm. Bu isə təxminən 4-5 gün sonra çəkmişəm sizə. O cür duru cemin necə qatıldığını göstərmək üçün 4 gündən sonra çəkdim ki, yəni baxın, yəni qatılır. Ona görə biraz duru elə edəndə daha yaxşı olur. Çünki zaten bütün cemlərdə soyuyandan sonra qatılma ehtimalı daha çox olur. Görürsünüz, rəngində çox gözəldir. Həqiqətən dadı da möhtəşəmdir, çox yaxından da göstərirəm rəngi, çox qəşəng alınıb. İzlədiyiniz üçün təşəkkür edirəm, yeni videolarda görüşmək üzrə.